Həmkarlar, dəyərli qonaqlar, əziz tələbələr, Amerika Birləşmiş Ştatlarında yaşayan Azərbaycan diaspora nümayəndələri ilə birgə COVID-19 və onun təhsildə yaratdığı problemlərin həlli yolları mövzusunda beynəlxalq video konferansımıza qatıldığınıza görə hər birinizə təşəkkür edirik və sizi salamlayırıq. Mən ilk əvvəl konferansın proqramı ilə sizi tanış etmək istəyirəm. Konferansın giriş sözü ilə ADEPO'nun tədris işləri üzrə prorektoru, hörmətli dosent Eldar Aslanov çıxış edəcək. Pandemiya dövründə George Washington Universitetində onlayn tədrisin təşkili George Washington Universiteti proqram direktoru Sevinç Məmmədova çıxış edəcək. Şimali Dakota Dövlət Universitetində COVID-19 ilə bağlı tətbiq olunan tədbirlər sistemi Şimali Dakota Dövlət Universitetinin maliyyə professoru Paris Hüseynov, onlayn təhsildə proqram təminatları və onların təhlükəsizliyi məsələləri Deloitte Amerika İnformasiya Texnologiyaları üzrə baş mütəxəssis Ayten Əliyeva, sonradan spikerlərimizə suallarınızı verərsiniz və müzakirələr olacaq. Biz bugün qoyduğumuz problem COVID-19 əlbəttə ki, bütün dünyada günün qlobal probleminə çevrilmişdir. Təsadüfü deyil ki, bugün biz Amerika Birləşmiş Ştatlarında yaşayan həmkarlarımızla birlikdə, həmvətənlərimizlə birlikdə bu məsələni müzakirə edirik. Bütün sahələrdə olduğu kimi hamımız bilirik ki, pandemiya təhsil sahəsindən də yan keçməmiş, burada da öz təsirlərini göstərməkdədir. Biz bu bəlanın nə zaman bitəcəyini bilmirik. Ona görə də bu şəraitə uyğunlaşmaq, bu şəraitdə yaşamaq məcburiyyətindəyik. Dünyanın inkişaf etməmiş ölkələrində, xüsusilə də Afrika kontinentində təhsil indiki zamanda bilirsiniz ki, pandemiya dövründə ifric vəziyyətinə düşmüşdür. Lakin bu o demək deyil ki, inkişaf etmiş ölkələrdə təhsildə problemlər yoxdur. Bizim özümüzün də yəni yüksək səviyyədə inkişaf etmiş ölkələrində, inkişaf etmiş ölkələrində kifayət qədər problemləri var. Lakin biz bir şey var ki, pandemiya dövründə insanlarda dünyavi dəyərlərə hamı elə bil ki, yenidən baxmağı öyrəndi. Biz boş universitetləri, otaqlarına, auditoriyalara, boş küçələrə, uşaqların yerlənçəklərinə, sallanan yerlənçəklərinə baxanda ki, bir dənə uşaq ora yaxın gedən yoxdur. Küçələrdə ictimai nəqliyyat işləmir. Biz belə şeyin şahidi olmamışdıq. Neçə müddətdir ki, bizim metrolarımız bağlıdır və s. Yəni, kənardan baxanda doğrudan da çox faciəvi görünür. Amma ki, inşallah ümid edirik ki, tezliklə bu bəla bütün dünyanın başı üzərində çəkilər və biz öz gündəlik həyatımıza qayıdarıq. Bunları qeyd edərkən bir şeyi də qeyd etmək istəyirəm ki, çox təəssüf hissilə söyləmək istəyirəm ki, bütün dünyada 220-ci ilin məzunlarının bu il məzun günü olmadı. Mən fürsətdən istifadə edib bu il bitirən məzunlarımızı, burada iştirak eləyənləri də, iştirak eləməyənləri də məzun olmaqları münasibətilə təbrik edirəm. Və çox böyük bir arzum var ki, arzu eləyirəm ki, bütün bulanıq sular durulsun və inşallah gələn il bizim universitetin 100 illiyində məzunlarımız o 100 illik məzunlarla birlikdə onlara qatılaraq onlar da məzun günlərini gec də olsa qeyd eləsinlər. Bir şey də qeyd eləmək istəyirəm ki, əgər Azərbaycanın digər universitetləri ilə müqayisə eləsək, bizim universitetimiz heç də distans təhsil əvvəldən mövcud olan önəmli, deməli, tanınmış, dünyada tanınmış Azərbaycan universitetlərindən geri qalmadı. Biz də öz tövbəmizi bu dövrdə deyərdim ki, hətta bəzi məsələlərdə digər universitetlərdən də üstün olduq. Mən əlaqə saxlayırdım digər, deməli, bizim həmkarlarımızla, universitetlərlə. Onlar təhsilə, hələ onların təhsilə başlamamışdan əvvəl bizim gənc müəllimlərimiz artıq deməli, Skype üzərindən, WhatsApp-la
bağlı olan Microsoft proqramı ilə, digər proqramları ilə, tələbələri ilə əlaqə saxladılar, dərslərinə davam etdilər, dərslərdə fasilə olmaqsına imkan vermədilər. Eyni zamanda bu sözləri deyərkən, mən qeyd eləmək istəyirəm ki, bizim universitetin rəhbərliyinin deməli tövsiyəsi ilə biz hər dəfə semestr başlamamışdan öncə biz deməli mühazirə materiallarını, silabuslarımızı, imtahan suallarını, ədəbiyyat materiallarımızı tələbələrimizə çatdırırıq. Və bunu əvvəlcədən elədiyimizə görə biz doğrudan da ciddi problem yaşamadık. Yəni tezliklə onlayn tədrisi təşkil edə bildik. Və bu sözləri deyək ki, mütləq təbiidir ki, hörmətli prorektorumuz Eldar Aslanov öz çıxışında bizim universitetdə görülən tədbirlər və s. barədə çıxışında yəqin ki, qeyd edəcək. Ancaq bunu mütləq qeyd eləməliyəm ki, bizim universitetdə pandemiya bağlı deməli qəbul olunan tədbirlər planı çox müvəffəqiyyətlə həyata keçirildi. Mən deyərdim, saat mexanizmi kimi işlədi. Heç bir biz problem bu dövrdə yaşamadı. Əziz iştirakçılar, hər birinizə konferansımıza qatıldığınıza görə təşəkkür eləməklə bərabər deməli çıxış üçün sözü spikerlərimizə verməmişdən əvvəl bizim dəvət elədiyimiz qonaqlarımızı sizə təqdim eləmək istəyirəm. Xaricdə vətənimizdən uzaqda yaşamaqlarına baxmayaraq ürəkləri hər zaman Azərbaycan ilə döyünən bizim diaspora nümayəndələrimizdən bugün biz 3 nəfəri buraya dəvət eləmişik. Onlardan birinci sizə təqdim eləmək istəyirəm. George Washington Universiteti proqram direktoru və artıq bizim universitetimizin sevimlisinə çevrilmiş doktorant Sevinç Məmmədovadır. Qısa olaraq hər bir speaker haqqında sizə məlumat vermək istəyirəm. Sevinç xanım Gəncə Dövlət Universitetində dil və tərcümə ixtisası ilə təhsil alıb. Oxuduğu müddətdə ABŞ-ın Chatham Kollecində U-Grad Global Bakalavrların mübadilə proqramında iştirak edib, sonradan Arlington'dakı Texas Universitetində təhsildə idarəçilik və siyasət ixtisası üzrə ikinci təhsilini alıb və universiteti bitirdikdən sonra vətənə dönərək bir müddət Amerika təhsilli Azərbaycan məzunlar Birliyinin icraçı direktoru, təlim qiymətləndirmə mütəxəssisi, Azərbaycan Mərkəzi Bankında təhsil şöbəsinin müdiri, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin ABŞ-dakı nümayəndəliyində təhsil proqramı rəhbəri, ABŞ-ın Makalavrdakı səfirliyi və Azərbaycandakı təhsil nazirliyinin birgə layihəsində layihə meyinciri olubdur. Hazırda Sevinç xanım Amerika Birləşmiş Ştatları dövlət Təhsil və Mədəniyyət Məsələləri Bürosunun MASKİ Aspirant Təqaüd Proqramı üzrə George Washington Universitetində təhsil siyasəti üzrə doktoranturanı bitirmək üzərədir. Sevinç xanım bir sıra bir xalq mükafatlara layiq görülüb. Azərbaycanda ibtidai və orta təhsil, təhsilin inkişafının əsası kimi Amerikada nəşr olunmuş bir sıra məqalələrin təhsil sahəsində təbii məqalələrin müəllifidir. Eyni zamanda Sevinç xanım bizim George Washington Universiteti ilə ikili diplom layihəmizdə proqram direktorudur. İlk öncə mən ekrana necə gətirməyi bilmirəm. Sevinç xanım, xoş gəlmişsiniz. İndi o qonaqlarımızın burada içərisindədir. Hər halda danışarkən o speaker kimi yəqin ki, geniş ekranda görünəcəkdir. İkinci qonağımız Şimali Dakota Universitetinin... O adını çəkdi, mən xahiş edirəm. Ekranda görsənilsinlər, onu niyə gizlədilər? Hə, onu bilmirəm necə eləmək lazımdır ki, ekranda görünsün. Ümid müəlliminəm, kimsə bilirsə xahiş edirəm, dəstək olardınız. Sevinç xanım. Hər birinizin axşamınız xeyir olsun. Xoş gəlmişsiniz, Sevinç xanım, xoş gəlmişsiniz. Xoş sizi görürüm. İndi ikinci qonağımızı sizə təqdim edeyim. O əla, gördünüz.
Gördünüz elə mi Sevinç Hanım danışında? Əla, əla. İkinci qonağımız Şimali Dakota Dövlət Universitetinin professoru Fariz Hüseynovdur. Fariz müəllimi mən dəvət eləyəndə bir qədər deməli o düşündü bu barədə ki, qatılsın bizə yox. Çünki biz tarix, coğrafiya, o isə maliyyə sahəsində professordur. Amma biləndə ki, mövzumuz COVID-19 və onun təsirdə yaratdığı problemlər və s. Onda çox məmuniyyətlə bizə qoşulmağa razılıq verdi. Və mən sözün düzü elə belə dəvət eləməmişdim Fariz müəllimi. Mən Fariz müəllimin deməli, dəfələrlə çıxışlarına qulaq asmışam. Onun bu yaxınlarda elə Live Life California kanalında pandemiyadan sonra ABŞ iqtisadiyyatının vəziyyəti və bununla bağlı təhlillər. Ondan sonra UNEC-in deməli, may ayında bir forum təşkil eləmişdi. Deməli, UNEC Distant Ali Təhsil Beynəlxalq Forumu 2020 Yeni İmkanlar və Müasir Çağışlar adlı forumda mən deməli Fariz müəllimi dinləmişəm. Facebook səhifəsindən onun təhsil haqqında bir sıra paylaşımları, təhsilin prinsipləri və s. Həqiqətən də onun bir çox deməli, maraqlı məqalələri, o cümlədən də çıxışları ilə tanış olmuşam və ona görə də xahiş elədim, Fariz müəllim də çox sağ olsun bizim dəvətimizi qəbul elədi, məmuniyyətlə bizə qatıldı. Fariz müəllim haqqında da qısa bir məlumat verim sizə ki, Fariz müəllim İstanbul Universitetində bakalavr, Amerika Birləşmiş Ştatlarında Ball Universitetində MBA, Memphis Universitetində PhD təhsili almışdır. Hazırda Şimali Dakota Dövlət Universitetinin maliyyə professorudur. Fariz müəllim, xahiş edirəm, siz də görükün burada. Sizi də salamlayırıq, xoş gəlmişsiniz. Yəqin ki, siz xoş gördük. Evet. Sizi böyük ekranda görür izləyicilər. Xoş gəlmişsiniz. Çox sağ olun Mətanət xanım. Mən də hamını salamlayıram. Xoş gördük. Çox sağ olun məni dəvət etdiniz. Mənim üçün də maraqlı olacaq. Biz təşəkkür edirik. İndi sizə üçüncü qonağımızı təqdim eləmək istəyirəm. Deməli, üçüncü qonağımız Aytən xanım. Deloitte Amerika İnformasiya Texnologiyaları üzrə baş mütəxəssis Aytən Əliyevadır. Aytən xanım Bakı Dövlət Universitetini beynəlxalq deməli, əlaqələr ixtisası üzrə və magistr dərəcəsi üzrə bitirib. Özü də mən Aytan xanımı laf uşaqlıqdan tanıyıram. Bilirəm ki, o həm məktəbi qızıl medalla qutarıb, universiteti də qırmızı diplomla, magistri də qırmızı diplomla bitirib. Təhsil aldığı müddətdə mübadilə proqramı çərçivəsində Viyana Universitetində bir illik təhsil alıb, sonradan Los Angeles-də Kaliforniya Universitetində informasiya texnologiyaları üzrə təhsil alıb. Azərbaycan International Jurnalının Bakı ofisində, sonradan Los Angeles ofisində redaktor köməkçisi, Azərbaycan Respublikası Xarici İşlər Nazirliyində attaşı, Houston'da Master of Translation-də layihə rəhbəri, Türkiyədə Rus-Türkiyə Respublikasının ABŞ-dakı baş konsulluğunda konsul köməkçisi, hazırda isə Deloitte şirkətinin Washington ofisində informasiya texnologiyaları üzrə baş mütəxəssis kimi fəaliyyət göstərir. Aytən xanım, xoş gəlmişsiniz. Siz də zəhmət olmasa mikrofonunuzu açardınız ki, izləyicilərimiz sizi görsün. Aytən xanım. Hər vaxtınız xeyir. Görə bilirsiniz məni. Hə, gördüm Aytən xanım, xoş gəldiniz. Xoş gəldiniz. Çox sağ olun, çox sağ olun. Çox mənim üçün də çox xoş oldu sizin dəvətinizə görə. Çox sağ olun. Bilmirəm burada sıralama ilə olacaq. Yox, yəqin ki siz təqdim edəcəksiniz. Mən sizə söz verəcəyəm. Oldu. Aha, bir daha təşəkkür edirəm Aytən xanım. Çox sağ olun. İndi isə icazənizlə və böyük məmuniyyətlə sözü Azərbaycan Dövlət Pedagoji Universitetinin tədris işləri üzrə prorektoru, hörmətli dosent Eldar Aslanova verək. Buyurun Eldar müəllim.
Sağ olun, mən Tənət xanım. Hörmətli həmkarlar, hamınızın axşamı xeyir. Amerikadan qoşulan dostlar, sabahınız xeyir. Gözəl gün arzulayıram. Gözəl həftə sonu arzulayıram hamınıza. Avqust ayında həftə sonu iclas biraz sıxıcı gələ bilər, amma nəzərə alsaq ki, pandemiyadır və artıq 6 aydır biz bu rejimdə işləyirik və tətil üçün də çox seçimimiz yoxdur. Ona görə də məncə çox xoş bir bəhanədir təhsil haqqında. COVID-19'un yarattığı şəraitdə təhsil haqqında danışmaq. Mən təşəkkürümü bildirirəm. Tarix Coğrafi Fakültəsində belə bir gözəl tədbiri təşkil etdiyi üçün, video konferans təşkil etdiyi üçün və çox dəyərli spikerləri tapdığı üçün, onların razılığını aldığı üçün. Mən hörmətli həmvətənlərimə uzaqdan, Bakıdan salamlar. Çox böyük hörmətlərimizi çatdırmaq istəyirəm. Həm rektorumuz Cəfər Məmmə adından, həm universitet rəhbəri adından. Siz çox böyük bir, necə deyim, sizə jest eləyirsiniz, bizi şərəfləndirirsiniz. Baxmayaraq ki, əminəm ki, çox işləriniz var, amma bizimlə bu mövzuda söhbət eləməyə vaxt ayırırsınız. Bizim üçün bu çox dəyərlidir. Sizin kimi ekspertlərin, təhsil ekspertlərin, ümumiyyətlə bu sahə üzrə tədqiqat aparan şəxslərin fikirlərini öyrənmək hər zaman mənlə gəlir, hər təhsil işçisi üçün də maraqlıdır. Mən fürsətdən istifadə edib bugünkü video konferansa qoşulan bütün həmkarlarımızı, universitetimizin professor müəllim heyətini, tələbələrimizi salamlayıram, onlara uğurlar arzulayıram, can sağlığı arzulayıram. Təbii ki, bu günlərdə, yəni son hətta aylarda və yaxın bir neçə ayda ən çox danışılan mövzulardan biri olacaq. COVID-19'un yaratdığı şəraitdə nəinki təhsil, ümumiyyətlə biznes fəaliyyətlərinin tənzimlənməsi, həyata keçirilməsi, bu işlərin az təsirlə, itki ilə tamamlanması, xüsusilə də təhsildə fasiləsizliyin təmin olunması. Azərbaycanda görülən işlər haqqında bu auditoriya çox danışmaq bəlkə də yersiz olacaq, amma qısa xətləri ilə istərdim ki, həm bizim universitetin, həm ölkəmizdə universitetlərin COVID-19'un yaratdığı şəraitdə xüsusilə ali təhsildə aparılan işləri əsas xətlərlə qısa şəkildə tez formasında bildirib və nələr planlaşdırılır yeni təhsil ili üçün? Ən azından planlaşdırılır deyirəm, çünki bunlar hələ dəqiqləşdirilməyib. Təhsil Nazirliyi iki gün öncə açıqlama verdi bu barədə və bizim Azərbaycanda bu işləri tənzimləyən operativ qərargahın da bununla bağlı açıqlaması var. Yalnız onu deyə bilərəm ki, məsəl üçün tələbə qəbulu təxminən bir ay geçib. Ayın avqustun 13-14-ü bakalavrların qəbulu həyat keçiriləcək. Amma ölkəmizdə 3 martdan artıq təhsil sektorunda təhsil prosesi tam dayandırılıb. Far təhsil prosesi və bütün proses belə demək mümkünsə online həm sinxron, həm də asinxron olaraq davam elətdirilir. Bəzən bəzi təhsil səviyyələrində teleproqramlar, bəzi təhsil səviyyələrində hansısa platformaların vasitələrindən istifadə edərək təhsil prosesinin davamlılığı təmin olunub. O cümlədən pedagoji universitetdə bu prosesi Zoom və Microsoft Teams platformasından istifadə edərək həyat keçirib. Bütün Azərbaycanda olduğu kimi pedagoji universitet üçün də bu çox necə deyim, hazırlıqsız bir hal idi. Xüsusilə də məncə Azərbaycanda bunun çətinliyi daha çox oldu. Bilirsiniz ki, mart ayının 3-ündə belə bir qərar oldu. Çoxları düşünürdü ki, bu Novruz bayramına qədər olacaq qərardır. Ona görə tələbələr evlərinə Novruz tətil üçün getmişdilər, amma tətildən dönməyəcəklərini belə bilmirdilər. Amma bilirsiniz ki, bu bugünə qədər davam edən bir prosesdir. Baxmayaraq ki, son bir ayda Azərbaycanda deyək ki, testdən keçənlərin gündəlik xəstə sayısı 600-lərdən artıq 100 civarına enib. Bugünkü rəqəmin bilmirəm, amma dünən səhv etməmişəm 140-150 civarında bir rəqəm idi və sürətlə azalır. Ümid edirəm ki, bu temp davam eləyər, amma təhdidlər var və prezident də Microsoft şirkətinin nümayəndələri ilə görüşdə təhsil sistemini ən çətin ssenarilərə hazırlaşmağa çağırıb və hal-hazırda biz yay semestrini təşkilləmişik, təxminən 500 yaxın tələbəmiz öz nəticələrini yaxşılaşdırmaq üçün və ya uğursuz olduğu fənlərdən olan
kreditlerini tekrar kazanmak şansını elde etmek için yay semestrinde Microsoft Teams platformasından istifadə etməklə təhsillərini 6 həftəlik davam etdirirlər. Və biz bunu belə demək mümkün sözümüz üçün pilot olaraq tətbiq edirik. Məlumat üçün deyim ki, keçən yaz semestri normalda kredit sisteminə tədris təşkil oluna bilmədi. Tələbələrin çoxsunun əl çatanlığı yox idi. Bizim ölkəmizdə davamiyyət məsələsi var. Davamiyyət şərtini qoya bilmədik tələbələrə. Dərslərin böyük bir hissəsi asinxron olurdu. Tələbələr çox az qoşulurdu. Müəllimlərin dərsləri deyək ki, yaddaşa yazılırdı. Sonra tələbələrin baxmaq imkanı olanda baxırdılar. UNESCO-nda təlimatlarında xüsusilə qeydlər var ki, xüsusilə tibb və pedagoji təhsildə asinxron təhsilin asinxron üsullarından, yəni canlı olmayan, onlayn olsa belə canlı olmayan ünsiyyət vasitələri o qədər tövsiyə olunmur. Bütün bunları nəzərə tutaraq biz bəzi təkliflərimizi Təhsil Nazirinə bildirmişik. Növbət tədrisi üçün və kredit sistemi ilə tədrisin təşkil haqqında qaydaları, mövcud qaydaları, təxminən Avropada olan qaydalar, aralıq qiymətləndirmələr, vizalar, təxminən 50 bal imtihana qədər və 50 balda final imtihanı olmaqla payız semestrinin onlayn keçirilməsinə hazırlaşırıq. Müəllimlərimizin böyük bir hissəsini xüsusilə Microsoft Teams-də onlayn tədris resurslarından istifadə etməsi, xüsusilə laboratoriya dərsləri ilə bağlı hazırlıqlar, prizmasında görülən belə demək ki, ev tapşırıqlarımız var, hazırlaşırıq bunlara və bizim onlayn təlimlərimiz müəllimlərimiz üçün gedir. Və hökumətə də bir neçə təkliflərimiz olub. Bununla bağlı universitet olaraq, təbii ki, bu yalnız bizim universitetin təklifidir. Bu universitetlərin böyük əksəriyyətinin məncə artıq təklifidir. Bilirsiniz ki, Azərbaycan təhsil qanununda distant təhsilin anlayışı verilsə də, amma distant təhsilin qanunverici bazası yoxdur. Bizim birinci xahişimiz hökumətdən, Təhsil Nazirliyindən, heç olmasa müvəqqəti bir qaydalar, məsafədən təhsilin təşkilə bağlı müvəqqəti bir qaydaların qəbul olunmasıdır. İkinci vacib bir şey növbəti tədris ili ilə bağlı ali məktəblərə, ali məktəblərin rolu ilə bağlı, yəni konkret olaraq təhsilin onlayn olub-olmaması ilə bağlı qərarın bir an öncə verilməsidir. Çünki qərarın uzanması, anlayıram ki, bunu çox şərtlər bu qərarın necə qəbul olunmasına təsir edir, bəzən hətta bəlkə günlər təsir edir. Amma güman edirəm ki, növbət tədris ilinin ilk semestri biz onlayn olacaq və bu barədə qərarın qəbul olunması xüsusilə tələbələr üçün hazırlıq baxımından çox vacibdir. Çünki bugün Azərbaycan ailəsində təhsil prosesində iştirak edənləri bir çox halda ailə üzvlərindən biri yox, bir neçəsi olur. Bizim çox saylı həmkarımız var, onların ailəsində məktəbli var və ya tələbə var ki, onun valideynləri müəllimdir. Nəzərə alsaq ki, xüsusilə pedaqoji universitetin tələbələrinin təxminən, səhv etmərəm ki, 70%-dən çox Azərbaycan regionlarındandır. O mənada bu tələbələrin yeni tədris ilinə hazırlanmağı, internetə çıxışın və ya kompüter əlçatanlığının təmin olunması, bunun özünün şəxsən əldə etməsi və ya hansısa digər vasitələrdən, regional vasitələrdən istifadə eləməsindən bağlı təkliflər var. Hətta təhsil alanların subsidiyalaşdırılması ilə bağlı fikirlər var. Onların internetə qoşulması, kompüter əldə eləməsi ilə bağlı, individual kompüter əldə eləməsi ilə bağlı. Başqa bir variantlar da var ki, bilirsiniz ki, Azərbaycan regionlarında çox müasir mərkəzlər tikilib, Heydər Əliyev mərkəzləri, gənclər mərkəzləri və bu mərkəzlərin çox yaxşı internet infrastrukturu da var və çox arzu eləyərdik ki, bu internet infrastrukturu xüsusilə o regionda olan tələbə gənclərin təhsilə əl çatanlığına köməkli etsin. Və təbii ki, vacib məsələlərdən biri də elektron sənəd dövriyyəsidir. Ali məktəbdə təhsil alanları və təhsil verənlərin mübadiləsi yalnız bilik və bacarıqları ötürmək deyil. Bu biri həm də idarə etmə prosesidir, təhsil idarəçiliyi prosesidir. Çox saylı sənədlər təhsil alanlar və ya təhsil verənlər istənilir. Bu sənədlərin dövriyyəsi də baş verir. Biz çox arzu edərdik ki, bu verilən sənədlər, elektron sənədlər bir sənəd olaraq qəbul olunsun. Hələ ki,
bu nöqteyi nəzərdən, bu səsləndirdiyim kısa şəkildə bu təkliflərdə müəyyən bir qayğılar yaşayırıq hal-hazırda. Bunların həlli yollarını, müxtəlif həlli yolları var və bu həlli yollarla bağlı bir daha deyirəm ki, təkliflər verilib. Və güman edirəm ki, yaxın günlərdə, bəlkə avqust ayının 20-sinə qədər bu barədə yekun qərar qəbul ediləcək. Amma sağ olsun, Mətanət xanım universitetimizə aparılan işlərin müsbət tərəflərindən danışdı. Mən onların sayını məmnuniyyətlə çoxalda bilərəm. Xüsusilə Sevinç xanım burada olduğundan istifadə edərək onu deməsəm haqsızlıq olar. Pedagoji universiteti 100 yaşına çatır. George Washington Universiteti gələnləri, o da bizdən bir qatı artıq yaşını qeyd eləyəcək, 200 yaşını qeyd eləyəcək. Bu 200 yaşlı, 100 yaşlı universitet ikili diplom proqramına başlayır və uğurlu bir qəbul. İlk qəbulumuzu məncə çox uğurlu hesab eləmək olar. Mən çox detallar haqqında məlumat vermək səlahiyyətinə malik deyiləm bu anda, amma onu deyə bilərəm ki, xüsusilə həmkarlarıma və iştirakçıların hamısına ki, bu ülke proqram tam çox ciddi rəqabətli və kifayət qədər ciddi namizədlərin olduğu bir seçim prosesi oldu və təhsil menecmenti ixtisası üzrə ikili diplom proqramının komplektləşməsi başa çatıb və yəqin ki, bu yaxınlarda bunun anonsu veriləcək. Biz artıq bu proqramın icrasına başlayacaq. Çox vacib məsələlərdən biri ümumiyyətlə onlayn təhsil barədə qərar verməkdir. Təəssüflər olsun ki, mən bir təhsil işçimi deyə bilərəm ki, onlayn təhsil haqqında dünyada qəbul olunmuş ümumi rəy heç də Azərbaycanda da bir mənalı qəbul olunmur. Təəssüflər ki, hələ ki, biz çox müzakirə edirik ki, ümumiyyətlə, onlayn təhsil lazımdır ya yox. Bəziləri düşünür ki, bu qaçınılmaz bir vasitədir, bəziləri başqa bir şey düşünür. Amma təvəzkarlıqda bəlkə uzaq olacaq. Mən bu pandemiya başlayanda Amerikadaydım. Fevral ayının 28-ində IBLP, Dövlət Departamentinin IBLP proqramı çərçivəsində digital dünyada təhsil mövzusunda 20 günlük Amerikada təqaüd proqramındaydım. Müxtəlif kontinentlərdən olan 20 təhsil işçisinin qoşulduğu bir proqram idi. Sevinç xanımla da görüşdüyü George Washington Universitetinin dekanının da IT Səhvət Mövzisi Fakültəsinin professorunun da biz mərcəsini dinlədiyi təxminən 6-7 universitetdə olduq və Amerikada distant təhsilinlə bağlı aparılan həm özəl sektorun, həm mərkəzi və yerli hökumətlərin, həm universitetlərin işlərlə tanış olanda bir daha onu anladım ki, Azərbaycanda bu istiqamətdə bizim görəcəyimiz işlər çoxdur və xüsusilə də qabaqçıl təcrübədən istifadə edəcəyimiz məqamlar çoxdur. Bu mənada bugünkü video konferansı çox faydalı hesab edirəm. Düşünürəm ki, bugünkü mərcəçilərin çıxışlarında biz xüsusilə Amerika təcrübəsinin öyrənilməsi nöqtəyi nəzərindən çox faydalı fikirlər eşidəcəyik və fürsətdən bir daha istifadə edərək hamınızı xüsusilə də spikerləri salamlayıram və konferansımıza uğurlar arzu edirəm. Təşəkkür edirəm Eldar müəllim. İndi Səidə müəllim icazə verirsinizsə sözü Sevinç xanım Məmmədovaya verək. Mövzu pandemiya dövründə George Washington Universitetində onlayn tədrisin təşkili. Buyurun Sevinç xanım. Təşəkkür edirəm Mətanət xanım. Hər bir kəsi salamlayıram. Axşamınız xeyir olsun. Azərbaycanda sabahınız xeyir olsun Washingtonda və North Dakota olan dostlarımız. İlk öncə demək istəyirəm ki, çox bir neçə nəfərin artıq belə tanışlarını görürəm. Hamınızı salamlayıram. Ümid müəllim, Eldar müəllim, Zemfira xanım Abdullayeva. Hamınız çox xoş gəlmisiniz bizim onlayn konferansımıza. Və Mətanət xanıma xüsusi təşəkkür etmək istəyirəm ki, bu gözəl yığıncağı. Konferans biraz belə çox ciddi səslənir. Mən yığıncaq deyərdim. Yaxşı ki, yığılmışıq, yaxşı ki, bir yerdəyik və sizləri görmək həmişəki kimi çox xoşdur. Sizin üçün çox darıxmışıq. Mən axırıncı dəfə Bakıda olanda fevral ayındaydım. Və Pedagoji Universitetlə George Washington Universitetin ikili diplom proqramının imzalanmasında bir neçə nəfəri səhv etmirəmsə orada tanış olmuşuq, görmüşük. Ümid edirik ki,
tezlikle bu ayrılık sona yeter ve sizi Bakı'da görmeye çok hoş olardım. İlk önce demek istiyordum ki, düzdür, biz hemşe bu COVID'den 19'dan çok negatif danışırız. Hemşe böyle korkulu, insanlarda korkulu hisler yaradır ve hakikaten de böyle de çok korkulu bir virüstür. Ancak tahsile bunun hem müsbət ve hem de mənfi tarafından təsirleri var. Mən bugün istəyirəm biraz optimik tərəfdən yanaşam, biraz bəzi təcrübələrimizi bölüşəm ki, bu bizə nəyi öyrətdi və biz necə hazırlıqlı olmalıyıq bu kimi viruslara. Çünki biz bilirik ki, biz məqalələrdən, verilişlərdən, nə bilim, bir çox diskusiyalardan başa düşürük ki, bu yeganə virus deyil və belə viruslar getdikcə arta da bilər, azala da bilər və biz xüsusilə təhsil işçiləri belə məqamlara hazır olmalıyıq. Mən ilk öncə George Washington Universitetində bizim üçün ən vacib olan 5 məqamları məqamlar haqqında danışmaq istəyirəm və demək istəyirəm ki, bunlar nəyə görə vacibdir. Birinci, kommunikasiya demək məqamıdır. Bu COVID-19 olan vaxtı yəqin ki, hamı hiss elədi. Məncə, ilk öncə Azərbaycanda hər yeri bağlamağa başladılar. Mən Bakıdaydım. Uçub Azərbaycandan Vaşinqtona çatana qədər bildim ki, artıq məktəblər bağlandı, universitetlər bağlandı və s. Sonra isə artıq başqa ölkələrdə və Amerika daxil məktəblər və iş yerləri bağlanmağa başladı. Ancaq biz nəyi öyrəndik? Biz onu öyrəndik ki, bu məqamda yaxşı, effektiv kommunikasiya çox vacibdir. Çünki kommunikasiyanın nə dərəcədə yüksək səviyyədə edilməsi prosesi həm yüngülləşdirə, həm də ağırlaşdıra bilər. Bunun üçün xüsusi kommunikasiya kanalları var. SMS vasitəsilə, e-mail vasitəsilə, müxtəlif platformalar vasitəsilə bu həyata keçirildi. Ancaq yəni ki, söhbət ondan getmir ki, hansı vasitələr, hansı platformalar. Söhbət ondan gedir ki, mesajın necə qurulması və çatdırılması çox böyük və vacib faktorlardan biridir. Çünki professor və işçi heyəti olaraq biz istəmirdik ki, uşaqlar arasında, tələbələr arasında belə deyək də chaos yaradaq, xaos yaradaq ki, qorxsunlar. Çünki bizim universitetdə çox sayda xarici tələbələr var və onlar yəni təbii ki, onların valideynləri burada yoxdur, onlar təkdilər burada. Biz istəmirdik ki, onlar özlərini bir çuxura düşmüş kimi hiss etsinlər. Ona görə biz o content deyirlər ingilis dilində, yəni ki, o məzmun nə olmalıdır, nəyi biz çatdırmalıyıq, tələbələr nəyi bilməlidir və bilməməlidir, bu müzakirə maksimum bizdə bir gün çəkdi və bir gün ərzində bütün hamı, bütün fakültə işçiləri, bütün professorlar, bütün işçilər gecə də az qala yatmamışdıq. Biz e-maillara cavab verirdik ki, bunu necə çatdıraq ki, həm tələbələr hazırlıqlı olsunlar, həm də ki, çox da belə qorxuya düşməsinlər. Ona görə mən düşünürəm ki, bütün ali təhsil ocaqlarında kommunikasiya strategiyası, kommunikasiya bacarıqları və kommunikasiya belə deyək də, faktorları ilkin olmalıdır. Biz bilməliyik ki, bu kimi situasiyalarda, vəziyyətlərdə idarəçilik və professorlar necə öz mesajlarını çatdırmalıdır. İkinci vacib məqam gözləntilərin idarə edilməsidir. Yəni, təbii ki, biz bilirik bunu. Ola bilsin ki, bəzi məqalələr deyə bilər ki, onlayn təhsil yaxşıdır, bəziləri bunu inkar edirlər, deyirlər ki, yaxşı deyil. Ancaq onun üstünlüyü və çətinlikləri var. Yəni, bu başqa bir mövzudur, bunu başqa gün müzakirə edə bilərik. Ancaq mənə elə gəlir ki, ən vacib məqam gözləntilərin idarə olunmasıdır. Bu həm professorlar tərəfindən, həm də tələbələr tərəfindən üzr istəyirəm, gözləntilərin idarə edilməsidir. Yəni, professor və tədris idarəçiləri deyirik də biz. Onlar bilməlidirlər ki, biz adi vaxtda, adi belə deyək də, vəziyyətdə keçdiyimiz dərsi onlayn bir günün içində dəyişdirib, bir həftəyə dəyişdirib onu adaptasiya edib keçmək qeyri-mümkündür. Bu vaxt tələb edən bir prosesdir. Aylarla, illərlə vaxt tələb edir. Hətta Amerika kimi inkişaf etmiş
ölkələrdə belə böyük çətinliklər yaranır onlayn tədrisin tədris prosesində. Ona görə professorlar ilk öncə öz gözləntilərini nəzərdən keçirməlidir və bilməlidirlər ki, biz professor olaraq əgər tutalım ki, üzbəüz təhsildə bunları gözləyirdiksə tələbədən, onlayna keçid zamanı biz hansı gözləntilərimizin belə deyək də biraz pauzaya qoyub yəni ki, 5 məqam gözləntilərimiz var ki, biz bunu tələbələrdən gözləyə bilərik. Biz bunu çox uğurlu etdik, məncə. Bizdə haradasa bir 10 gün çəkdi, 15 gün çəkdi. Ancaq biz bunu tezliklə yazıb fakültə arasında bölüşə bildik ki, misal üçün, biz istəyirik ki, hər tələbə hər gün dərsə qoşulsun, hər tələbə hər gün iştirak etsin. Ancaq bəlkə 20 səhifəlik yazı deyil, bəlkə 15 səhifəlik yazıya keçə bilərik. Çünki təbiidir ki, COVID özü ilə böyük bir stres gətirdi cəmiyyətə və o stres tək işdə deyil, ailədə də özünü göstərdi. Elə ailələr var ki, özümdən deyirəm, mənim 2 uşağım var, 2 övladım var, həm işləyirəm, həm oxuyuram. Yəni ki, təbii ki, çox fəaliyyətim biraz yüklənmişdi. Ona görə təsəvvürünüzə gətirin ki, mənə kimsə gəlib deyəndə ki, yəni ki, siz universitetə getmədən professoru sadəcə olaraq həftədə bir dəfə görməklə 60 səhifə bir həftə yazı yazmalısınız, biraz stres yaradır. Ona görə professorlar öz gözləntilərini bir balaca aşağı salmalı oldular. Və tələbələr də öz növbəsində gözləntilərini biraz yenidən istiqamətləndirməyə başladılar. Yəni ki, əgər tələbələr tez-tez professoru tutalım ki, həftədə 2 dəfə görürdülərsə, onların office hours deyirlər, görüş vaxtlarına gedirdilərsə, yəni ki, təbii ki, bu baş vermədi artıq. Onlar müxtəlif vasitələrə əl atmağa başladılar və mənə elə gəlir ki, bu prosesi çox yüngülləşdirməyə başladı və bu açıq kommunikasiya, professor və tələbə arasında açıq, səmimi kommunikasiya və gözləntilərin idarə edilməsi bizə kömək etdi ki, biz növbəti addıma keçə bilək. Üçüncü məqam bizdə vacib məqam ondan ibarətdir ki, dərs məqsədləri olur. Yəni ki, siz öz syllabusunuzu yazanda course objective deyilir. Yəni ki, dərsin məqsədi nəyə görə bu dərs sizə nəyi öyrədəcək və hansı gözləntiləriniz olmalıdır, hansı bilik və bacarıqlar əldə edilməsi planlaşdırılır. Biz hər bir professora belə deyək də yanaşdıq və ondan xahiş etdik ki, sizin dərslərinizin məqsədlərinə uyğun olaraq öz syllabusunuzu yenidən nəzər keçirin və fikirləşin ki, sizin dərsinizdə ən vacib bacarıq və biliklər nədir, onun üzərində formalaşın. Yəni ki, siz artıq illərin professorlarısınız, siz məndən daha yaxşı bilirsiniz ki, dərs zamanı vacib bilik və bacarıqlar olur, hansı ki, mütləq o tələbələr bu bilik və bacarıqları öyrənməlidir və köməkçi bilik və bacarıqlar olur ki, yəni ki, arzu olunandır. Bunu tələbə öyrənərsə yaxşı olar, öyrənməzsə də okey. Biz yəni ki, xahiş etdik ki, professorlarımız bu syllabuslarını yenidən nəzər keçirsinlər və onu bir balaca yüngülləşdirsinlər, onlayn təhsilə uyğunlaşdırsınlar. Və təbii ki, interaktivliyi təmin etmək, gəlin səmimi olaq, bu biraz çətindir onlayn sistemdə. Ona görə bütün professorlar da, müəllimlər də, yəni ki, tələbələr də ən çox şikayət etdikləri məqam bu interaktivliyi təmin etmək idi. Və mən tamamilə başa düşürəm, mənim özüm tələbə olmuşam, mən bilirəm ki, mən onlayn təhsili heç də belə yüksək qiymətləndirmirəm. Yəni ki, müəyyən müddətdə təbii ki, istifadə etmək olar, ancaq uzun müddət ərzində getdikcə insan sıxılır və s. Və mən tamamilə başa düşürəm ki, bəzi professorlar, müəllimlər çox əsəb hissləri keçirdirlər. Hətta bir müddət deyəsən Azərbaycanda belə də məqamlar olmuşdular ki, Zoom-dan deyəsən çəkirdilər və videolar bölüşürdülər. Belə məqamlarda məncə hamı bir-birinə çox hörmətlə yanaşmalıdır. Birincisi, Aytən xanım yəqin ki, bu haqda danışacaq, yəni ki, təhlükəsizlik barəsində. Doktor Hüseynov yəqin ki, bu barədə bölüşəcək, öz professor kimi onun dərsinin çəkilib internetə yayılmasından necə hiss edərdim. Mən bir işçi heyəti kimi deyərdim ki, mən o videoları görəndə düzdür. Bəzən insan gülümsüyür, biraz da gülümsəmək xoşuna gəlir insanın. Ancaq gəlin buna biraz peşəkar tərəfdən baxaq ki, bu qeyri-peşəkardır və hər birimiz, mənim özüm daxil olmaqla bu prosesdə yeniyik və yeni öyrənirik və
Təbii ki, bu yumor tələb edir. Təbii ki, bu biraz əsəb tələb edir, əsəb sərf etmək tələb edir. Ancaq hər bir kəs, müəllim, professor, tələbə, hər bir kəs bir-birinə çox böyük hörmətlə yanaşmalıdır və çox böyük səbirlə yanaşmalıdır. Mən təsəvvür edə bilmirəm ki, yəni ki, bu boyda universitetlər illərlə ənənəvi üsulda dərs keçmiş professorlar birdən-birə online Zoom-a keçmək və yaxud WebEx-ə keçmək və yaxud Blackboard Collaborate deyirlər, o platformaya keçmək. Bu çox böyük çətinliklər yaradır. Yəni ki, heç kəs bunun mütəxəssisi olmaq üçün IT skola getmək lazımdır, orada öyrənmək lazımdır. Yəni, tələbələr də məni eşidirlər indi. Tələbələrin də professorların üstünə belə deyək də, qaçıb demək ki, filan dərsdə filan çatışmazlıqlar var idi və onu böyük bir prosesə və problemə çevirmək məncə haqsızlıq olardı. Eləcə də professorların tələbələrə qarşı biraz anlaşılıqlı olması məncə belə prosesdə zəruridir. Ona görə interaktivliyi təmin etmək, bəli, bizim bir nömrəli prioritetimizdir. Ancaq necə deyərlər, ingiliscə bir söz var, do your best. Yəni, əlinizdən gələn ən yaxşı nəyi bacarırsınız, onu edin. Və mən əminəm ki, sizin tələbələrinizin neçə vaxtda, sentyabrdan, keçən ildən artıq becərdiyiniz bacarıq və biliklər varsa onlarda və siz onlarla daimi kommunikasiyada olarsınızsa, onları necə deyərlər, trackdə saxlamaqda, onları relsdə saxlaya bilərsinizsə, əslində belə də böyük bir fəlakət yaranmır. Mən əslində Pedagoji Universitetin bəzi professor heyəti ilə çalışıram, tez-tez danışırıq Eldar müəllimlə, Ümid müəllimlə, Cəfər müəllimlə. Demək olar ki, gündəlik əlaqəmiz var və öyrənirəm. Və bir neçə professorların fəaliyyətindən də xəbərim var ki, onlar belə olub ki, bir gün ərzində 7-8 saat imtahan götürüblər. Online imtahan. Yəni, bu olunandır, bu həyata keçirilə biləndir. Mən bilirəm ki, Zemfira xanım misal üçün bir günlü sərf eləyib bütün imtahanı götürmüşdü bütün uşaqlardan eşitmişdim bu barədə. Yəni, biz bunu bilirik, biz bunu bacarırıq. Sadəcə olaraq müəyyən çətinliklər var və bu çətinliklər, necə deyərlər, okeydir. heç kəsi qınamamalıdır. Sadəcə olaraq biz prosesə biraz açıq fikirli yanaşmalıyıq ki, biz yeni nə öyrənə bilərik? Hansı platforma daha mənim üçün uyğundur? Təbii ki, universitet təsdiq etdiyi platforma. Biz, misal üçün, biz başladıq Blackboard-la. Ancaq biz gördük ki, Blackboard çox yüklənəndə artıq problemlər yaranır. Keçdik WebEx-ə, WebEx-dən keçdik Zoom-a. Və bəzi professorlar hətta bir-bir tələbələrinə zəng vururdu ki, gəlin, misal üçün, beşiniz bir qrup yaradaq, danışaq və görək hansı çətinlikləriniz var. Ona görə mənim sonuncu məqamım ondan ibarət idi ki, kömək istəmək tamamilə normaldır. Yaşınızdan, təcrübənizdən və biliyinizdən asılı olmayaraq bəzən insanın bilmədiyi məqamlar olur və bəlkə biz belə öyrənmişik, bizim mədəniyyətimizdə var ki, biz çox utancağıq. Bəzən özümüz çalışırıq ki, qoy özüm baxaram, fikirləşərəm, görüm necə olur. Sadəcə düşünün ki, həmən vaxtda tədris prosesində böyük bir boşluq yaranır və o boşluğu doldurmaq üçün bəzən aylar və illər çəkir. O boşluq yaranmasın deyən tədrisin təşkili önəmli olmalıdır və biz gözləməməliyik ki, sentyabr ayında, misal üçün, biz başlayaq, tələbələrə yazaq. Bilmirəm, Azərbaycanda sistem biraz fərqlidir. Biz avqust ayından artıq bilirik bizim tələbələrimiz kimlərdir və biz onlarla kommunikasiyaya girə bilirik. Mən ümid eləyirəm ki, Pedagoji Universitetin işçi heyəti sizinlə bölüşə bilər tələbələrin kontaktlarını. Bəlkə siz öz dərs planınızı, öz tədris planınızı, prosesini daha tez bölüşə bilərsiniz ki, onlar biraz rahat gəlsinlər. Biz misal üçün ikili diplomumuzda artıq bunu etməyə planlaşdırırıq. Hər şey yaxşı geçsə, sentyabr ayı üçün mən Bakıya gəlməliyəm bizim professor heyəti ilə. Əgər alınmasa, onda biz də onlayna keçirik. Ona görə bizim artıq indidən 6-7 prezentasiya və çox böyük sənədlərimiz var ki, biz sentyabrın 8-i üçün artıq tələbələrə göndərməyi planlaşdırırıq. Mən bilirəm ki, çox informasiya verdim sizə, tez-tez danışdım, ancaq ümid edirəm ki, sual cavab vaxtı, bəzi suallarınızı cavablandıra bilərəm. Sadəcə olaraq sizi ilə George Washington Universiteti hansı 5 məqam üzərində fokuslaşır, onu bölüşmək istədim və təbii ki,
Hər müəllimin özünün tədris üsulu var. Doktor Hüseynov başqa cür təbii ki, tədris prosesini apara bilər. Mən başqa cür apara bilərəm. Yəni, siz tələbələrinizi daha yaxşı tanıyırsınız, nəinki Eldar müəllim, Ümid müəllim, Cəfər müəllim. Və öz tələbələrinizə öz bildiyiniz kimi yanaşın. Sadəcə olaraq, mən əminəm ki, çox böyük məhəbbətlə yanaşırsınız tədris prosesinə. Sadəcə olaraq, bu proses bizdən daha çox planlaşdırma və strukturlaşdırma tələb edir müəyyən səbəblərə görə. Və məncə, ehtiyatlı və diqqətlə biz bunu tez başlasaq, vaxtında bitirə bilərik. Sizə uğurlar arzulayıram hər birinizə. Ümid edirəm ki, tezliklə görüşə bilərik. Sual yaranarsa Mətanət xanım yəqin deyəcək. Sonda yoxsa bilmirəm, hər çıxışdan sonra olur. Necə məsləhət görürsüz Mətanət xanım? Elə deyək. Çox sağ olun Sevinç xanım. Təşəkkür edirəm. Mən düşünürəm ki, hər üç çıxış olsun, ondan sonra suallara keçək. Çox sağ olun Sevinç xanım. İndi isə icazə versəydiniz, deməli növbəti qonağımızı məruzəçimizi Professor Faris Hüseynovu və sözü verək. Mövzu Şimali Dakota Dövlət Universitetində COVID-19 ilə bağlı tətbiq olunan tədbirlər sistemi. Buyurun Faris müəllim. Çox sağ olun Mətanət xanım. Mən də hamını salamlayıram bir də. Sevinç xanım çox maraqlı məsələləri qeyd etdi. Biz də elə oxşar istiqamətlərdə işləyirik. Mən əvvəlcə qeyd etmək istəyirəm ki, mən yadımdadır, keçən semestr, hətta bir neçə semestr bundan əvvəldən biz müzakirə edirdik ki, dərslərimizdə necə distant hissəni artıraq, həm tələbələrin sayını artıraq, həm proqramlarımızı inkişaf etdirək və bunun üzərində uzun müzakirələr gedirdi ki, həm sinif otağında, həm distant tələbələrin qoşulmasını necə təmin edə bilərik, Zoom-la bağlı müəyyən eksperimentlər gedirdi, başqa texniki proqramlarla. Ancaq birdən-birə pandemiya elə oldu ki, Sevinç xanım dediyi kimi, birdən-birə biz özümüzü elə bir vəziyyətdə tapdıq ki, artıq müzakirə yox, işləmək lazım idi. Ya, artıq icraya keçmək lazım idi və birdən-birə hamı müəllim olaraq da mənə də qəribə gəldi ki, mən laboratoriya dərsi keçirdim, yəni maliyyədə istifadə olunan o proqramlar laboratoriyadaydı və birdən-birə biz onu artıq evdən keçməliydik hamı. Bu da həm tələbələr üçün, həm də mənim üçün biraz çətinlik yaratdı. Ancaq mən yaxşı oldu ki, universitet rəhbərliyi, texnoloji deyək ki, rəhbərlik imkan yaratdı ki, biz o laboratoriyaya birbaşa çıxış eləyək evdən, yəni uzaqdan, remote access-də, uzaqdan həmin o kompüterləri evdən oturaraq istifadə edə bilək. Yəni, belə bir vəziyyətdə əlbəttə ki, hazırlıqsız idik. Çətinlik oldu, tələbələr də, Sevinç xanım dediyi kimi, müəllimlərin də aylıqları oldu, rəhbərliyin də. Ancaq hazırda biz payız semestrinə hazırlaşmaq üçün kifayət qədər vaxtımız oldu. Ona görə mən bu hazırlıq prosesinə danışmaq istəyirəm. Biz əslində may ayından etibarən müzakirələr gedirdik ki, aydın idi ki, artıq payızda yəni birbaşa hamını fiziki olaraq sinif otağında görmək mümkün olmayacaq. Ancaq Şimali Dakota'da bəlkə vəziyyət biraz daha nisbətən yaxşı olduğu üçün yəni yoluxma hallarının rəqəmləri statistikaya görə əvvəldən təxminən yayın ortalarından elan olundu ki, Şimali Dakota'da universitetlər sistemi, hardasa 11 universitet, ali məktəb hibrid modelə keçəcək. Buna high flex modeli deyilir. High flex, yəni hybrid and flexible. Yəni həm hibrid, həm də flexible o mənada ki, tələbələrə daha böyük imkan verən, istər dərsə gəlsin, istərsə gəlməsin. Yəni, bəzi günlər gələ bilər, bəzi günlər gəlməyə bilər, ancaq o tədrisdə iştirak etməlidir. Yəni, ola bilsin ki, Azərbaycan Dövlət Pedagoji Universitetində hamı distant olsun, amma bizdə hal-hazırda plan belədir ki, həmin bu high flex modelinə görə biz tələbələri həm sinif otağında görməliyik, dərs keçməliyik. Yəni, müəyyən tələbələr ki, sinif otağında olmaq istəyir. Şəxsən mən müəllim olaraq da sinif otağında olmaq istəyirəm. Əgər mənim tələbələrim gəlirsə, deməli, mən də orada olmalıyam. Mənim üçün xoşdur bu. Ancaq sinifin müəyyən bir hissəsi də əlbəttə ki, distant qoşulacaq. Və bunu necə birləşdirə bilərik müzakirələri getdi? Və büdcə olaraq, əvvəlcə onu deyim ki, ştat səviyyəsində haradasa təxminən 1 milyard dollardan çox vəsait ayrıldı ki, ali məktəblərə bu prosesi təmin etmək, xüsusilə payız semestrinə hazırlaşmaq üçün vəsait ayrılsın. Bu vəsaitin bir hissəsi texnoloji dəstəyə, bir hissəsi də
ümumi ştat bazasında. Bir hissəsi də universitetlərə ayrı-ayrı verildi. Bizim universitetə 20 milyon dollar ayrılıb. Bu 20 milyon dollar nə üçün nəzərdə tutulur? Müəllimlərin treyning üçün stipendiya verilir hər birinə. Sinif otaqlarının texnologiyayla təmin olunması üçün, yəni Zoom və s. bütün texnoloji təminatın təşkil olunması üçün, ümumi universitetin texnoloji təchizatı üçün və təhlükəsizlik məsələləri üçün və həm də müəllimlərə yardımcı, köməkçi olacaq tələbələrin işə götürülməsi üçün. Məsələn, mənim üçün bir tələbə işə götürüləcək, ona veriləcək maaş və s. bu 20 milyonun daxilindədir. Yəni, tamamilə tədris və texnologiya. Və ümumi olaraq da gözlənti budur ki, biz pedagogikayla texnologiyanı birləşdirib, bunun birləşməsindən, vəhdətindən yaranan tədris prosesini keçməliyik. Və dediyim kimi, HyFlex modeli əslində bir neçə universitet tərəfindən, San Francisco Dövlət Universiteti tərəfindən tətbiq olunurdu. Ona görə ki, onlarda yer problemi həmişə olub, çünki San Francisco mərkəzində yerləşdirilər və çalışırdılar ki, başqa universitetlərdə daha çox tələbələr cəlb etmək üçün, təkcə sinif otağına yox, kənardan başqa yerlərdən tələbələri cəlb etmək üçün bu HyFlex modelindən istifadə edirlər. Və bizim üçün də bu uyğun bir model idi. Burada modeldə nə gözlənilir? Gözlənti budur ki, dediyim kimi, müəllim sinif otağına istərsə sinif otağında dərs keçir, istərsə müəyyən hallarda evindən dərs keçə bilər və yaxud başqa yerdən. Tələbə də istədiyi vaxt sinif otağında tədrisdə iştirak edə bilər, istədiyi vaxt isə uzaqdan, deyək ki, distant. Əlbəttə ki, bəzi tələbələr ümumi semestr boyu distant olacaq. Bəzi tələbələr isə ümumi semestr boyu sinif otağında olacaq. Ancaq bəzilərdə dediyim kimi, bəzi günlər olacaq, bəzi günlər olmayacaq. Bu da təbii ki, çətinlik yaradır bizim üçün. Yəni, müəllim olaraq mənim üçün dərsimi təşkil edərkən mən başa düşməliyəm ki, 3 qrup tələbə var. Və mən onların hamısı üçün də işləməliyəm. Əlbəttə, bizim üçün treyninglər təşkil olunması bu yaxşıdır və tələbənin işə götürülməsi. Məsələn, mən sinifimdən dünən bir tələbəyə yazdım ki, bəs əgər istəyirsənsə, səni işə götürmək olar. Çünki bilirəm ki, tələbə məsuliyyətlidir və mənə kömək edə bilər. Xüsusilə, Zoom vasitəsilə müzakirələrdə tələbələrin aktivliyini həm də onlara tutoring, yəni keçmək üçün. Universitet bütün otaqları, sinif otaqlarını həm Blackboard, Collaborate Ultra, həm Zoom, həm də Microsoft Teams imkanı ilə təmin edir və sinifdə dərs keçərkən biz paneldən istifadə edərək bütün bu proqramlardan istifadə edə bilərik və biz əlbəttə ki, sinifdə əsas birinci sual, birinci məsələ təhlükəsizlikdir. Biz necə edək ki, sinifdə sinif otağında təhlükəsizliyi təmin edək? Normalda sinif otaqlarında yanğın kodu var. Yəni, bir sinif otağında filan saydan çox, deyək ki, mənim dərs keçəcəyim sinif otağında 60-dan çox tələbə ola bilməz. Bu yanğın koduna qarşıdır. Və mən məsuliyyət daşıyıram ki, o 60-dan çox olan vəziyyətdə tələbələri və yaxud iştirakçıları qəbul etməyib. Ancaq hal-hazırda biz hər bir otaq üçün bizim fakültənin rəhbərliyi, dekanlıq ölçərək məsafəni, sosial məsafəni qoruyaraq nə qədər tələbə biz bu sinif otağına qoya bilərik, yerləşdirə bilərik. Bütün sinif otaqlarının xəritəsi və onların sayı və oturma modelləri, sinif, yəni stulların qoyulma modelləri ölçülür, artıq müəyyən olunub və bizə göndərilir. Məsələn, çətinlik budur ki, tələbələr, tutaq ki, bizim otağımızda, mənim otağımda tutaq ki, 30-dan çox tələbə olmaz. Və mənim dərsimdə deyək ki, 50 tələbə olur. Və mən bunları necə ya həftənin 2 günü dərs keçirəmsə, növbəli sistemə keçməliyəm. Universitet rəhbərliyi 50% ilə 75% arasında sinif otaqlarını doldurmaq, yəni oturma icazəsini nəzərdə tutur. Ancaq müəllimlərə və fakültələr rəhbərlərinə, dekanlara imkan verir ki, sinif otaqlarına uyğunlaşdırsın. Çünki bəzi sinif otaqlarında stullar çox yaxındır təhlükəsizliyə riayət etmək üçün. Biz Bu deyək ki, planı hazırlayırıq ki, hansı tələbə harada oturacaq və bu semestr boyu belə də davam etməlidir. Sonra bütün tələbə, müəllim və texniki işçi heyəti testdən keçəcək. Avqust ayında artıq test mərkəzləri qurulub, bütün ştat boyunda, müxtəlif şəhərlərdə testdən keçəcək. Təbii ki, ümid edirik, hamı mənfi çıxacaq, amma müsbət çıxanlar 14 gün
ev şəraitində qalmalıdır. Tələbələri isə bir yataqxanaya qoyulacaq, təcrid olunacaq. Onlar tədris prosesinə davam edəcəklər. Yəni, mümkün qədər tədris prosesinə davam etdirmə. Müəllimlər də ev şəraitindən dərs deməlidir. Gözlənti budur. Təbii ki, başqa təhlükəsizlik məsələsində bizim üçün vacib olan maska şərti. Yəni, universitetin daxilində, otaqlarda, xüsusilə mütləq sifətdə, sinifdə maska taxılma şərti var. Müəllimlə tələbə arasında məsafə gözlənilir və müəllimlər artıq tələbə sinif otağında gəzməməlidirlər. Yəni, və tələbələrin qruplar halında fəaliyyət göstərməsinə, işləmə, deyək ki, dərsdə iş görməsinə müəyyən məhdudiyyətlər olacaq təbii ki. Tələbələr düşünmək lazımdır ki, tələbələr çox yaxın olmadan necə qruplar halında iştirak edə bilərlər və burada Zoom təbii ki, köməkdir və gözlənti odur ki, tələbələr kompüterlərini gətirəcəklər və kompüterləri vasitəsilə əslində biz bunu daha interaktiv edə bilərik. Və Sevinç xanımın da dediyi kimi interaktivlik əslində bir problemdir. Ancaq müəllimlər, məsələn, bizim sahəmizdə maliyyə sahəsində mən yaz semestrində hiss etdim ki, əslində çox yaxşı interaktivlik təmin etmək olar. Bəzi tələbələr utanırlar dərsdə çıxış etməyə, danışmağa. Halbuki onlara imkan verəndə ki, onlayn və yaxud hansısa bir proqram vasitəsilə fikrini bildirir. Onlar çox aktiv şəkildə iştirak edirlər. Və yaxud, məsələn, mən dərsimi keçərkən Excel-də və yaxud başqa proqramlarda istifadə edəndə tələbələrə deyirdim ki, sizin 10 dəqiqə vaxtınız var, bu işi görün və mənə nəticəni deyin və bu nəticəni mən Excel-də göstərə bilirdim hamıya. Hamı interaktiv şəkildə öz işinin nəticəsini görürdü, paylaşırdı, müzakirələr gedirdi, başqaları da görürdü. Yəni, bizim sahələrdə bəlkə əslində yaxşıdır, yəni daha çox imkan verir müəllimə yeni bir yaradıcılıq edərək, innovasiya edərək, müəyyən tapşırıqları, müəyyən işləri interaktiv etsin. Mən hiss elədim ki, əslində tələbələr çox xoşları gəldi bundan. Təbii ki, bunu yaxşı fikirləşmək lazımdır. Yəni, sinif otağı ilə distans düşünmək lazımdır ki, necə edək. Məsələn, bir problem qrup tapşırıqlarında. Zoomlarda deyək ki, Zoomda və yaxud Collaborate Ultra'da qruplar halında tələbələri yığmaq olar, onlara tapşırıqlar vermək olar, sonra müəllim o qrupların hər birinə daxil olub onların müzakirəsində iştirak edə bilər. Yəni, əslində, biraz belə deyək də, müəllim əslində müəyyən qədər uyğunlaşdırma etməlidir, həm də texnologiyadan istifadəni düşünməlidir ki, necə texnologiyadan daha yaxşı istifadə edin ki, tələbələr üçün də yaxşı olsun. Laboratoriya dərsləri problem olacaq, yəni bizim sahələrdə, çünki laboratoriyadakı proqramları evə gətirmək olmur. Distantda yəqin ki, texnoloji çətinlik olacaq. Ancaq dediyim kimi, bizim sahələrdə distant əgər imkan varsa, laboratoriyaya müəllimlər və tələbələr daxil ola bilərsə, bu çox yaxşıdır. Ən böyük problem yəqin ki, imtahanlar olacaq. İmtahanları necə edək ki, həm dərsdə olan, həm də distant qoşulan tələbələr başqa müəyyən hallar baş verməməsi üçün ədalətli, bərabərlik prinsipi qorunsun. Bəzən video tapşırıqlar, sözlü çıxışlar üçün video tapşırıqlardan istifadə edildi. Məsələn, yaz semestrində bu oldu və mənim xoşum gəldi. Tələbələr sərbəst şəkildə video sözlü halda öz tapşırıqlarını verirdi. Əslində, burada müəyyən imkanlar yaranır ki, biz tələbələrə daha çox imkan verək ki, öz fikirlərini, çıxışlarını bildirsinlər. Təbii ki, sinif sayına baxmaq lazımdır. Çox böyük siniflərdə, 100-200 tələbədə bu problem ola bilər. Qruplar halında etmək olar bu təlimatları. Data təhlükəsizliyi bir problemdir. Aytən xanım danışacaq, Sevinç xanım da qeyd etdi. Mən istəmirəm, təkrar olsun. Ancaq bir məqamı qeyd etmək istəyirəm ki, universitet rəhbərləri, kafedra müdürləri artıq may ayından etibarən mütəmadi olaraq Zoom görüşlər keçirdir müəllimlərlə. Hər bir sualımıza cavab verməyə çalışırlar. Həm də tələbələrə mütəmadi olaraq ümumi çərçivənin nə olacağını, ümumi gözləntilərin nə olacağını göndərirlər. Sevinç xanım dediyi kimi, ünsiyyət çox vacibdir, kommunikasiya çox vacibdir. Həlbəttə ki, suallar çoxdur, qeyri-müəyyənlik çoxdur. Bunların hamısına cavab vermək çətindir, ancaq gün və gün, bizdə məsələn son 2 həftədir, hər gün demək olar ki, bir Zoom konferans olur. Universitetin hansısa bir məsul şəxsi, akademik işlər üzrə proyektdən tutmuş, texnoloji işlər üzrə proyektdən tutmuş, başqa işçilərə qədər, təhlükəsizlik işçilərinə qədər hamısı çıxışlar edirlər və müəllimlərə müəyyən qədər
suallarına cavab verirlər. Və təbii ki, bizim əsas çətinliyimiz ondan ibarətdir, Sevinç xanım dediyi kimi, həm də bu tələbələrin və universitet rəhbərliyinin bizdən müəllim olaraq gözləntilərini idarə etmək. Məsələn, universitet rəhbərliyi istəyir ki, tələbələrə keyfiyyətli tədris verək mütləq surətdə. Biz də istəyirik. Universitet rəhbərliyi istəyir ki, tələbələr əgər sinif otağına gəlmək istəyirsə, gəlsinlər. Ancaq biz müəllimlər olaraq fikirləşir ki, bizim sinif otağımızda təhlükəsizlik qorunmalıdır. Məsələn, müzakirə edirik biz prorektorlarla ki, əgər siz deyirsiniz ki, deyək ki, sinif otağında 60 stul var və bunun 50-si dolmalıdır, biz etiraz edirik ki, yox, bizim fikrimizdə burada 30-35-dən çox olmamalıdır. Yəni, belə müzakirələr gedir qarşılıqlı. Amerika, məsələn, bayaq qeyd olundu, Təhsil Nazirliyinin ümumi olaraq çərçivəsində onlayn təhsilin təşkili ilə bağlı bəzi qaydalar var, tələblər var müzakirələr. Yəni, bütün ölkə boyu müəyyən standartlar qoyulmağa çalışılır, amma burada bu şəraitdə bu çətin olacaq və hər bir universitet, hətta hər bir sinif otağı özü uyğunlaşmalıdır ki, necə effektiv burada tədris keçmək olar. Və əlbəttə, Sevinç xanım dediyi kimi, müəllim öz sinifinin, belə deyək, bossudur, öz sinifinin böyüyüdür və müəllim məsuliyyət öz üzərinə götürür ki, mən dərsimi necə effektiv keçə bilərəm. Həm tələbələrdə çaşqınlıq olmasın, həm tələbələr yaxşı bir mühitdə tədris alsınlar, həm də ki, biz, belə deyək, gözləntiləri daha yaxşı idarə edə bilək. İndiyə qədər mənim qeyd etmək istədiklərim bunlardır. Əgər suallar olarsa təbii ki, məmnun olaram cavab verəcəm. Çox sağ olun, Mətanət xanım. Arif müəllim, təşəkkür edirik. Çox sağ olun. Çox maraqlı çıxışınıza görə. Doğrudan da bizim hamımız üçün maraqlıdır ki, Amerika universitetlərində bu onlayn tədris necə quruldu? Biz, mən elə əslində müqayisədə baxıram ki, biz elə də geri qalmadıq. Biz də çox çevik olaraq sizlərə qoşulduq. İnşallah, yəqin ki, gələcəkdə sentyabrdan ya qismət bəlkə də açılacaq. Amma açılmasa da hər halda onlayn tədrisə hazır vəziyyətdəyik. Bu arada bir də qeyd eləmək istəyirəm ki, bizim deməli informatika kafedramız var, onların müəllimləri sağ olsunlar. Yay aylarında, məzuniyyət vaxtında onlayn webinar kurslar təşkil ediblər müəllimlərə Microsoft Teams proqramının. Yəni, daha dərindən öyrətmək üçün öz təşəbbüslərindən belə kurslar təşkil edirlər. Düşünürəm ki, inşallah sentyabrda dərs başlayanda yəni, daha az problemlərlə rastlaşacaq. Sizə təşəkkür edirəm, hər ikinizə, Sevinç xanıma da, sizə də. İndi icazə versəniz, deməli, sözü verərdik. Deloitte Amerika İnformasiya Texnologiyaları üzrə baş mütəxəssis Aytan xanıma. Aytan xanımın mövzusu da yəni təhlükəsizlik məsələləri bu proqramların təhlükəsizlik məsələləri barədə olacaqdır. Aytan xanım buyurun, zəhmət olmasa. Hər vaxtınız xeyir əziz dəyərli iştirakçılar, dinləyicilər, spikerlərimiz, təşəkkür edirəm hamınıza vaxt ayırıb bu tədbirə qoşulduğunuz üçün. Vətən xanına xüsusi təşəkkürlər bu tədbiri təşkil etdiyi, bizləri dəvət etdiyi üçün. Bizə çox xoşdur öz biliklərimizi, təcrübələrimizi sizinlə paylaşmaq. Ümid edirik ki, bu görüşün sizlərə bir faydası olsun. Bu görüşdən sonra nəsə yeni bir şeylər öyrənə bilərsiniz. Sevinç xanım və Fariz müəllim öz çıxışlarında pandemiya şəraitində təhsil sahəsində baş verən dəyişikliklərdən və ABŞ-da həyata keçirilən tədbirlər barəsində ətraflı məlumat verdilər. Çox maraqlı idi onların o tədbirlər haqqında öyrənmək və qeyd elədilər ki, bu tədbirlərin içində istifadə olunan texnoloji sistemlər, proqramlar və kanallar barəsində də danışdılar. Ümumiyyətlə, virtual tədris, yəni informasiya texnologiyaları olmadan mümkün deyil və texnologiyaların təhlükəsizliyi və ya cyber təhlükəsizliyin təmini də burada
prioritet məsələ burada ona görə böyük aktuallıq qazanmağa başlayır ki, biz bu informasiya texnologiyası olmadan təhsilin davamlılığını təmin edə bilmərik, yəni virtual tədrisə keçə bilmərik. Buna görə də bu texnologiyaların necə təhlükəsiz şəraitdə istifadə eləməyimiz və bu tədbirləri necə planlı şəkildə həyata keçirməyimiz çox önəmlidir. Bəziləri bəlkə bəziləri üçün aydın olmaya bilər və deyə bilərlər ki, nədir cyber təhlükəsizlik. Cyber təhlükəsizlik dedikdə kompüter və internet serverləri, mobil cihazlar, elektronik sistemlər və şəbəkələrin, data bazaların virtual hücumlardan qorunması nəzərdə tutulur. Düşünə bilərsiniz ki, yəni universitetlərin və ya təhsil sahəsində çalışan əməkdaşlara hakerlər niyə hücum etsinlər? Ümumiyyətlə, biz onlara hakerlər demirik, cyber kriminallar deyirik. Yəni onlar həqiqətən də kriminaldılar. Çünki yəni kriminal bir işlə məşğul olurlar. Yəni cyber kriminalların əsas məqsədi onlar maddi qazanclar üçün bunu edirlər. Yəni bu hücumlar maddi qazanclar üçün həyata keçirilir. Və ali məktəblər də hər hansı bir bank kimi maliyyə strukturları ilə müqayisədə maliyyə əməliyyatlarının həyata keçirdiyi bir qurum deyil. Və bu səbəbdən hakerlər üçün düşünə bilərik ki, önəm daşımır biz ali məktəblər və ya universitetlər. Ona görə bizə hücum ola bilməz. Yəni hücum bizim təhlükəsi yoxdur. Ancaq bu yanlış düşüncədir. Təhsil sahəsində cyber hücumlar digər sahələrlə müqayisədə heç də az deyil. Əksinə aparılan son araşdırmalar sübut edir ki, son illərdə məktəb və ali məktəb sistemlərinə olan virtual hücumların sayısı getdikcə artmaqdadır. Və bu hücumları başa düşmək üçün biz bu cyber kriminalların motivlərini başa düşməliyik. Yəni, bunlar niyə görə bu hücumları eləyirlər? Niyə bizim məktəblərin, universitetlərin informasiya texnologiyalarını çökdürməyə çalışırlar? Bu motivlər barəsində sizə bəzi məlumatlar vermək istəyirəm və qarşılaşdığım nümunələri sizinlə paylaşmaq istəyirəm. Əlbəttə ki, burada hər bir ali məktəbin böyüklüyü, məqsədi, funksiyası önəmli rol oynayır. Bir sıra böyük və prestijli universitetlər, məsələn, Harvard Universitetinin qarşılaşdığı hücumlar ilə məktəb və nisbətən kiçik ali məktəblərin qarşılaşdığı hücumlar eyni xarakter daşımaya bilər. Bu səbəbdən hər bir universitet öz daxilində araşdırma apararaq potensial riskləri ortaya çıxarmalıdır. Yəni, bizim universitetimizə niyə görə hücum eləyə bilərlər? Bizim universitetimizin informasiya texnologiyalarına, proqramlarına hücumları nə məqsədlə eləyə bilərlər? Bunu əlbəttə ki, universitet daxilində çalışan əməkdaşlar daha yaxşı araşdırma apararaq ortaya çıxara bilərlər. Motivlərə gəldikdə ilk motiv olaraq demək istəyirəm ki, bu çox da geniş yayılmış bir motiv deyil, amma yenə də rast gəlinir. Daxili təxribatdır. Texniki savadlar olan tələbələr və ya hətta bəzən müəllimlər də özləri sistem və şəbəkələri sıradan çıxararaq təhlükə yarada bilərlər. Səbəb kimi isə, məsələn, bir tələbə qrupu və ya bir müəllim qrupu və ya müəllim universitetin hər hansı bir siyasəti ilə razı olmaya bilər, ona etiraz olaraq bu addım ata bilər və ya tələbələr bəzən bir neçə günlük olsun da dərsdən yayınmaq üçün universitetin sistemini, şəbəkəsini çökdürürlər ki, bu onlara bir neçə günlük olaraq da dərsdən yayınmaq imkanı verir. Qeyd etdiyim kimi, bu çox yəni az-az gəlinən motivdir, amma yenə də qeyd etməyə dəyər bunu. Digər bir motiv daha geniş yayılıb, bu yəni çox-çox rast gəlinir, maddi qazancdır. Əlbəttə ki, dövlət universitetlərində bu o qədər risk təşkil eləməyə bilər, çünki maliyyə əməliyyatları bəlkə o qədər çox aparılmır, amma özəl universitetlərdə təhsil haqqı ödəmə əməliyyatları həyata keçirildiyi üçün cyber kriminallar bu, yəni hədəf halına gətirirlər bu özəl universitetləri. ABŞ-da xüsusilə tələbələr və valideynlər təhsil haqlarının çox haradasa 95% olaraq onlayn portallarla həyata keçirirlər. Yəni təhsil haqları onlayn şəkildə ödənilir. Əgər universitetlərin sistem və şəbəkələri təhlükəsizlik qaydalarına əməl etmirsə, bu cyber kriminallar üçün çox asan hədəfə çevrilir. Yəni bu sistemlərə hücum etmək və oradan maliyyə qazancı əldə etmək. Məsələn, Kanadanın Calgary Universitetinə hücum edən hakerlər bir neçə dəqiqə ərzində yalnız 20 min dollara yaxın yəni maliyyə vəsaiti qəsb edə bilmişdilər. Yenə qeyd edirəm, cəmsi bir neçə dəqiqə ərzində və çox tez bunun yəni ortaya çıxarılıb dayandırılmışdı bu hücum.
bu demek maddi kazanç motivi çok geniş yayılıb, yani çok cyber kriminalların en büyük motivlerinden biridir. Diğer bir motiv de bu da geniş yayılmış motivler sırasına daxildir. Databazadan məlumatların uğurlanması. Çok təəssüf ki, bu təhsil sisteminin her bir pilləsini hat edə bilər. Dövlət orqanları, dövlət universitetlərini, özel universitetləri, məktəbləri. Çünki yəni, bütün təhsil mərkəzlərində tələbələrin və universitet heyətinin və ya işçi heyətinin məlumatları, xüsusilə ad və adres məlumatları saxlanılır. Yəni, biz bunlara personal PPI deyirik, yəni personal information. Bu, hər bir şəxsin şəxsi, bəzən fikirləşə bilərik ki, ad, adres nəyə görə təhlükə yarada bilər, amma bu informasiyanı əldə edən cyber kriminallar çox asanlıqla bizim bank məlumatlarımıza, çox asanlıqla bizim tibbi arayışlarımıza yəni ələ keçirə bilərlər. Bu səbəbdən yəni universitetdə əgər tələbələrin ad və adres məlumatları saxlanılırsa, onların sistemləri xüsusilə təhlükəsizlik tədbirlərinə əməl etməlidirlər. Çünki hakerlər sonradan bu cyber kriminallar dediğimiz şəxslər bu məlumatları uğurlayaraq başqa kriminal təşkilatlara sata bilərlər və ya maddi qazanc üçün onlardan şantaj olaraq istifadə edə bilərlər. Ən qorxusu da odur ki, bu hücumlar çox uzun müddət üzə çıxmaya bilir. Yəni, məsələn, ABŞ-ın ən prestijli universitetlərindən biri olan ABŞ-da, Kaliforniya ştatında yerləşən Berkeley Universitetində bir neçə ay ərzində 160 minə yaxın tələbə və müəllim heyətinin tibbi arayışları uğurlanmışdır. Yəni, bunu çox gec üzə çıxardılar və çox böyük, əlbəttə ki, fəsadları oldu bu prosesin. Yəni, göründüyü kimi bu asan, yəni asan üzə çıxarılan bir təhlükə deyil. Onu o yüzdən çox texniki savadları yüksək olan proqramistlər və texniki əməkdaşların bu sahədə bilikləri önəmlidir. Ümumiyyətlə, məktəb və ali məktəblərdə təhsil alan tələbələrin təhlükəsizliyi, onların şəxsi informasiyalarının qorunması qərb ölkələrində və xüsusilə də ABŞ-da çox böyük önəm daşıyır. Çünki bəzən bu tələbələr arasında xüsusilə məktəblərdə az yaşlılar təhsil alır və onların həyatını təhlükə altına qoyur. Məsələn, bəzən bu informasiyaların uğurlanması və ya onların videolarının, şəxsi videolarının ələ keçirilməsi Amerikada çox geniş yayılmış halda məktəblərdə suisad deyirlər. Yəni, öz həyatları qəsd edir cavan nəsil, çünki bəzən onların videoları və ya bəzən şəxsi videoları hakerlərin əlinə keçir və bu Amerikada çox geniş yayılmış bir haldır və buna görə də bu az yaşlıları qorumaq üçün biz onların həyatlarını, yəni bizə necə deyərlər, etimad olunur və buna görə biz o təhlükəsizlik qaydalarına məktəblərdə xüsusilə daha çox riayət olunmalıdır. Məsələn, yaxın zamanlarda ABŞ-da bir çox məktəblərdə kamera sistemini təmin edən proqrama edilən hücumlar nəticəsində bu tələbələrin şəxsi videoları yenə ələ keçirildi və uzun müddət valideynlər bir panik halında yaşadılar bununla bağlı, övladlarını çox uzun müddət nəzarətdə saxladılar onların həyatına bir təhlükə gəlməsin deyə və bu da əlbəttə ki, çox böyük bir problemdir, bunu da nəzərdə saxlamaq lazımdır. Və ən son bir motiv haqqında danışmaq istəyirəm, bu da casusluq motividir. Casusluq bildiyimiz ki, ali məktəblərin bir çoxu araşdırma mərkəzləridirlər, məsələn, tibb araşdırma mərkəzləri və ya hərbi sahədə təhsil görən tələbələr də var, orada araşdırmalar aparılır. Bu ara və bu araşdırmaların bir çoxu hələ də sınaq mərhələsindədir. Yəni, təsdiq olunmamış, dövlət orqanları tərəfindən təsdiq olunmamış araşdırmalar aparılır. Və burada eyni zamanda əqli mülkiyyət məlumatları saxlanılır bu araşdırma mərkəzlərində. Və əgər bu kriminalların əlinə keçərsə, cyber kriminalların əlinə keçərsə, onlar bunu yenə də başqa bir kriminal strukturlara sata bilərlər və ya insanlıq əleyhinə istifadə edə bilərlər. Məsələn, xüsusi bombaların hazırlanmasında və hər başqa, yəni başqa-başqa məqsədlərdə istifadə edə bilərlər ki, bu çox çox təhlükəlidir. Böyük Britaniya illər boyu bu yəni hücumlarla məruz qalmışdı. Onların elmi, mühəndis və tibbi araşdırma mərkəzində bu sahədə çox böyük, yəni hücum olmuşdu və onlar buna çox böyük vəsait ayıraraq bu hücumların qarşısını almağa çalışmışdılar.
Bu demək motivlər barəsində bu qədər. Biz sizə bir biraz məlumat verim bu, yəni necə baş verir bu hücumlar? Bu hücumları yəni biz necə müəyyən edə bilərik? Ən geniş yayılmış metod phishing deyilir. Phishing bu metodlar sizə kriminallar, cyber kriminallar istifadəçi e-mail və ya mesaj göndərirlər və ya hər hansı bir linki açmağı və ya web səhifəni və ya web saytı açmağı sizi təşviq edirlər. Əlbəttə gələn e-mail və ya mesaj o qədər inandırıcı ola bilər ki, insanlar bilmədən təhlükəsizlik qaydalarını pozurlar. Məsələn, tutan ki, universitetlə bağlı bir sizə nümunə verim. E-mail də sizə deyilə bilər ki, linkdəki səhifəndə imtihan sualları var. Açın siz də imtihan suallarını orada tapa bilərsiniz. Əlbəttə ki, tələbələrin, yəni necə deyirlər, cənnətə düşə bilər o sualları əldə etməklə və istəmədən tələbələr o linki aça bilərlər və o zaman virus kompüteri və sistemi zədələməyə başlayır və databazanı ələ keçirir. Bu səbəbdən də gələn e-maili mütləq korporativ e-maildən olması və tanıdığınız şəxslərdən olması önəmlidir. Tanımadığınız hesabdan gələn e-mail və linklər sizin üçün ilk siqnal olmalıdır. Yəni, əgər belə bir vəziyyətlə qarşılaşdığınız zaman, ilk öncə əgər universitetinizdə bu sahədə çalışan, informasiya texnologiya sahəsində çalışan bir şəxsə e-maili forward etməyiniz məsləhət görülür və deməlisiniz ki, belə bir təhlükənin olduğunu şübhə edirsiniz və ya həmin dəqiqə e-maili silməyə məsləhət görərdik biz. Digər bir metod zərərli proqramlardır. Çox təəssüf ki, bunları müəyyən etmək çətindir. Yəni, bunun çoxusu texniki savadlı olanlar, proqramistlər, yəni, bəlkə müəyyən edə bilərlər. Adi istifadəçilərə bu çətindir, bu zərərli proqramları müəyyən etmək ilk baxışda. Bu, istifadəçilərin şəbəkələrinə və ya bazalarına hücum edirərək tamamilə sistemi çöktürür bu, demək, zərərli proqramlar. Bu proqramları Trojan file və ya məsələn e-maillara əlavə olunan dokumentlərdə gizlənir və istifadəçilər təəssüf ki, bu təhlükələri görə bilmirlər. Və hətta o qədər təhlükəlidir ki, bu proqramlar. Məsələn, biri haqqında danışmaq istəyirəm, WannaCry adlanır. Bu WannaCry proqramı bir kompüterə yükləndikdən sonra, əgər siz həmin kompüterdən başqa bir kompüterə, məsələn, yalnızca e-mail yazsa, salam, başqa heç nə yazmasaz, heç bir şey əlavə eləməsəz, o kompüterdə bu zərərli proqram keçir. Yəni, sizin e-mailinizin göndərdiyi, əgər istifadəçi həmin kompüterdə sizin e-mailinizi açırsa, bu zərərli proqram orada keçə bilər. Çox təəssüf ki, yəni çox güclü bir proqramdır. Və gördüyünüz kimi hər iki nümunədə görürük ki, təəssüf ki, insan xətası nəticəsində təhlükəsizlik qaydalarına riayət olunmaması bir növdə biz bu kriminallara kömək edirik. Onları kömək etmiş oluruq, onların işini asanlaşdırırıq. Bu səbəbdən tələbələrin və universitet heyətinə xüsusi treyninglərin keçirilməsi, bu motivlər barəsində, hakerlərin istifadə etdiyi metodlar barəsində məlumatlandırılması zəruridir. Bu yolla biz həm özümüzü, həm də başqalarımızı qorumuş olarıq və bir sıra bir neçə yəni çox xırda məqamları və tədbirləri də sizinlə paylaşmaq istəyirəm. Yəni bəlkə bu şəxsi özümüz bu tədbirləri əməl edərək özümüzü və kolleqalarımızı və ya digərlərini də bəlkə qoruya bilərik müəyyən mənada. İlk öncə istifadə etdiyiniz internet şəbəkəsinin təhlükəsizlik proqramlarının qoşulması çox önəmlidir. Yəni, internetə qoşularkən bəlkə də soruşmalısınız ki, sizdə təhlükəsizlik proqramları istifadə olunurmu? Norton Security bu sahədə çox geniş yayılmış proqramları var və onlar çox etimadlı hesab olunurlar bu sahədə. Digər məsələ online proqramlar və ya istifadə etdiyiniz applicationlar, onların güncəlləməsi gəldiyi zaman, yəni update gəldiyi zaman mütləq o update-ləri vaxtı-vaxtında edin. Nədir bu update-lər? Həmin proqramların, applicationların proqramistləri proqramda tapdığı nöqsanları və ya boşluqları bu güncəlləmələrlə aradan qaldırırlar. Yəni, onun üçün bu update-ləri vaxtı-vaxtında eləmək ona görə önəmlidir ki, hakerlər bu boşluqları tapdığı zaman bu boşluqlardan sizin sisteminizə daxil ola bilirlər və ona görə də bu update-i vaxtında eləmədiyiniz zaman asanlıqla sizin sisteminizi ələ keçirmiş olurlar. Digər bir məsələ, passwordlarınızı təkrarlamayın. Yəni, Gmail, məsələn, Gmail e-mail üçün işlətdiyiniz passwordu bank hesabınız üçün işlətməyin. Yəni, eyni passwordu bir neçə yerdə işlətməyin. Çünki bu çox asan hakerlər üçün, kriminallar üçün çox asan
bununla sizin sisteminizə daxil ola bilərlər. Əgər çətindirsə, məsələn, bir neçə passwordu yadda saxlamaq, password managementi üzrə proqramlar var, onlardan istifadə edə bilərsiniz. Əgər suallarınız varsa bu barədə mən sizə sonra e-maildə bu barədə məlumat verə bilərəm. Və eyni zamanda password yaradarkən çalışın söz, rəqəm və simvollardan istifadə edin, yalnız söz olmasın. Yəni bu üç bütünü bir yerdə kombinasiya şəklində işlədin və bəzən sosial şəbəkələrdə insanlar öz atasının, anasının və ya evlatlarının, uşaqlarının və ya evdəki ev heyvanlarının adlarını bölüşürlər və bəzən elə həmin adları da pasport kimi işlədirlər. Bu da məsləhət görülmür. Eyni zamanda sosial şəbəkələrdə çalışın onları hər kəsə açıq etməyin. Çünki bu çox asan şəkildə bununla sizin şəxsi məlumatlarınızı əldə edə bilərlər. Buradan sonra isə sizin sistemlərinizə giriş edə bilərlər. Və VPN deyilən bir network, virtual networkdir bu. Mən bunun haqqında danışmaq istəmirəm. Bu bir qədər texniki olar bu, əgər davam edəcək bu söhbəti. Əgər bununla bağlı sualları olan olsa, yenə də e-mail vasitəsindən ətraflı məlumat verə bilərəm. Bu da elə bil sizin təhlükəsizlik internet şəbəkəsində xüsusi üst bir təbəqə yaradır, təhlükəsizlik təbəqə yaradır və çox məsləhətdir hər bir internetdə VPN-in olması. Və bir də yəni bu məsələ bəzən çox zaman gözdən qaçırılır. Bizim ümumiyyətlə evlatları olan varsa, çox zaman telefonlarımız, mobil cihazlarımız, kompüterlərimiz, uşaqlar da istifadə edirlər. Uşaqlarımızla bu barədə danışmağımız çox önəmlidir. Yəni, onları bu barədə məlumatlandırmağımız, onları bu təhlükələr barəsində məlumatlandırmağımız çox önəmlidir. Çünki onlar bəlkə dərk eləməyədən də bəzən çox təhlükəli, saytlara və ya təhlükə yaradan proqramlara qoşula bilərlər. Bu yüzdən ən azından bu mövzularda onlarla danışmağa başlamamız lazımdır. Bunlar çox qısa bir tədbirlərdir. Yəni, əlbəttə ki, universitetdə istifadə olunan proqramlar və ya kanallar və ya texnoloji proqramların özlərinin tərkibində təhlükəsizlik proqramları olmalıdır. Bunlar yəqin ki, sizin universitetdə də, digər universitetlərdə də ümid edirəm ki, yəni hər birində var. Əgər suallarınız varsa, bilirəm çox vaxtınızı almaq istəmirəm, bilirəm suallar var, vaxtımıza da az qalıb. O yüzdən Mətənd xanım, əgər sualları olan varsa, daha geniş, əgər bu məsələlər barəsində sualları olan varsa, mən daha çox sonra suallar vasitəsilə cavab verməyə hazıram. Mətənd xanım, çox təşəkkür edirik, çox sağ olun maraqlı çıxışınıza görə. Bütün qonaqlara, bütün iştirakçılara öz təşəkkürümü bildirirəm. Mən çox üzr istəyirəm, çünki bizim vaxt imkanımız 1 saat 20 dəqiqə nəzərdə tutmuşduq. Qonaqlarımızın da bilirik ki, yəni ki, həm bugün şənbə günüdür, hamı üçün, həm qonaqlarımız üçün də biraz problemlidir. Amma biz əvvəlcədən də danışmışdıq Sevinç xanımla, Fəriz müəllimlə. Nə sualınız olarsa, e-mail vasitəsilə cavablandırmağa hazırdılar. Nə sualınız varsa, mən bayaqdan gözləyirdim, çatda heç kim sual yazmayıbdır. Amma sual olarsa, mənə ünvanlandırın, mən onlara çatdıracaq. Ya bir başqa onlara, onların Facebook səhifələri var, LinkedIn-də onların səhifələri var və s. Onlar da düşünürəm ki, cavablandırmağa hazırdılar. Sevinç xanım, bir kəlmə siz yekin sözü xahiş edirəm deyərdiniz. Təşəkkür edirəm hər bir kəsə. Mətənət xanım, bir daha təşəkkür edirəm ki, belə bir gözəl bir təşəbbüs irəli sürmüsünüz. Doktor Hüseynova, Aytan xanıma böyük təşəkkürlər bildirmək istəyirəm. Çünki doğrudan da mübadilə vacibdir. Çünki mübadilə zamanı insan çox şey öyrənir və bəzən bildiyi şeylər də yadına düşür. Dövlət Pedagoji Universitetinin nümayəndələrinə, Eldar müəllimə, Cəfər müəllimə və Ümid müəllimə hamıya salamlarımı çatdırıram. Professor heyətinə xüsusi təşəkkürümü bildirirəm ki, bu çətin anda doğrudan da belə pozitiv və 6-cı gün şənbə günü qoşulublar, bizə qulaq asırlar. Çox sağ olun çəkdiyiniz bütün əziyyətə görə. Azərbaycan üçün verdiyiniz bütün əziyyət inşallah bəhrəsini görər. Tələbələr də bizi eşidirlər. Sizə də təşəkkür edirəm qoşulduğunuz üçün və sizdən xahiş edirəm ki, professorlarınıza və müəllimlərinizə dəstək olun, kömək edin. Bu prosesdə hamımız birlikdəyik. Fəriz müəllim, buyurun, sizdə bir kəlmə.
Ay, çox sağ olun. Mən təəssüf edirəm. Mən əslində istəyirdim suallar olsun. Çox istəyərdim. Daha interaktiv olsun. Suallar olsun. Ancaq mən bəli, e-mail adresim siz göndərə bilərsiniz və yaxud istənilən iştirakçı sualı varsa sizin vasitənizlə mənə çata bilər. Mən də hamınıza təşəkkür edirəm. Doğrudan da Sevinç xanım dediyi kimi 6-cı axşam bizi dinləmək. Mənim çox xoşdur ki, belə gəldiniz, dinlədiniz, iştirak etdiniz. Əlbəttə ki, hamımız üçün çətin dövrdür. Müəllim olaraq mənim üçün çətin dövrdür. Amma mən də istəyirəm Azərbaycanda müəllimlər dəstək görsünlər. Həm tələbələrindən, həm də universitet rəhbərlərindən. Həm maddi baxımdan, həm mənəvi baxımdan mütləq surətdə müəllimlərə dəstək verməli. Niyə? Çünki işi görən müəllimdir. Əvvəl-axır sinif otağında dərsi verən müəllimdir. Və müəllimlər əgər sinif otağına böyük narahatçılıqla girirsə, onların dərsi keyfiyyəti əlbəttə ki, aşağı olacaq. Buna görə də mən ən azından öz çıxışımda da onu qeyd etmək istədim ki, universitet rəhbərliyinin ümumiyyətlə və digər texniki işçilərin müəllimlərə verdiyi dəstək çox vacibdir. Müəllim sinif otağına girəndə artıq nə edəcəyini rahat bilməlidir və başı texnoloji məsələlərə yox, pedaqojikaya qarışmalıdır. Dərsinin keyfiyyətlə keçməsinə qarışmalıdır. Və ümid edirəm ki, Azərbaycanda da belə olacaq. Təşəkkür edirəm bir daha iştirakçınız üçün. Fariz müəllim, çox sağ olun. Biz də düşünürdük ki, interaktiv keçəcək tədbirimiz. Lakin chat bölməsində sual yazan hələlik ki, olmamışdı. Amma biz bu prosesi uzatsaq, bilirəm, Sevinç xanımın da bugün tədbiri var, Aytan xanımın da tədbiri var. Və vaxt limitimiz də var bir balaca. Ona görə inşallah növbəti dəfə görüşlərimizdə davam edərik. Amma mən yenə də deyirəm, hamıya müraciət edirəm buradan ki, kiminlə sualı varsa spikerlərimiz onları cavablandırmağa hazırdır. Aytan xanım, iki kəlmə sizdə. Yenə hər kəsə təşəkkür eləmək istəyirəm. Dediyiniz kimi, yəni həftə sonudur, bəlkə kiminsə axşam planları var və ya başqa məsələlərlə bağlı nəsə tədbirləri var. Çox bizim üçün də maraqlı oldu. Yəni tədris sahəsində mən təhsil sahəsində bəzi proqramlarda, yəni informasiya texnologiya üzrə iştirak etmişəm, amma prosesin özünün necə baş verdiyini, yəni necə hansı tədbirlərin həyata keçirilməsini öyrənmək də mənim üçün maraqlı oldu və Azərbaycandakı bir universitetdə bu tədris necə həyata keçirilir, virtual tədrisə keçiddə hansı problemlər yaşanır. Bu məsələlər barəsində öyrənmək mənim özümə də maraqlı oldu. Ümumiyyətlə öyrənməklə bağlı mən özüm həmişə belə dayanmadan öyrənmək istəyirəm və bu mənim üçün o baxımdan, yəni həftə sonu olsa belə mənim üçün çox xoş oldu bu tədbir. Yenə təşkilatçılara, sizə Mətən xanım xüsusi təşəkkür eləmək istəyirəm. Sualları olanda əlbəttə paylaşın bizim kontakt nömrələrimizi. Nə sualları varsa hər zaman cavab verməyə hazırıq və ya köməyə ehtiyacı varsa ya hansısa bir proqramla bağlı nəsə öyrənmək istəyirlərsə onu çox məmnuniyyətlə kömək eləyərik burada. Çox sağ olun Aytan xanım, dəyərli qonaqlarımız, hörmətli iştirakçılar. Həqiqətən də hamı məzuniyyətdədir. Məzuniyyət vaxtı, həm həftə sonu bizə qatıldığınıza görə hamınıza təşəkkür edirəm. Hamıya sağ olun deyirəm, sağlıqla qal deyirəm və tezliklə canlı tədbirlərdə görüşmək ümidi ilə. Konfransı bağlı elan edirik, hamıya təşəkkür edirik. Çok sağ olun. Çok maraqlı informasiya verdi size. Çok